Emin Bey, salam aleyküm, hoş geldiniz. Salam, hoş gördük. Bildiğiniz gibi Prospekt Akademiye yeni layihə start verib, gənc sahibkarlar üçün online biznes dərsləri. Ümumiyyətlə, mən sizə minnətdarlıq bildirmək istəyərdim, bizim təklifimizi qəbul elədiyiniz üçün. Və qısa olaraq bizə bu layihə haqqında məlumat verə bilərsiniz? Bəli, artıq layihə sosial şəbəkədə elan oldu və geniş müzakirələrə səbəb olub. Və sizə çox böyük minnətdarlığımı bildirmək istəyirəm ki, olduqca vacib, önəmli bir layihə imza atmış olmuşsunuz. Ölkədə sahibkarlıq fəaliyyətinə bağlı gedən geniş müsbət islahatlar gəzilərimizin bu sahəyə olan marağını olduqca artırmışdır. Ona görə düşünürəm ki, bu layihə çox aktualdır və çox faydalı olacaq. Mən də öz növbəmdə sizə təşəkkürümü bildirmək istəyirəm ki, mənə bu layihədə iştirak üçün dəvət etdiniz və mən böyük məmnuniyyətlə düşünmədən razılaşdım. Çünki düşünürəm ki, gənclərə öz biliklərlə paylaşmağa bir borcum var və bu layihə vasitəsilə həmin borcumu qaytarmış olacaq. Çox sağ olun. Qısa olaraq bizə bu dərslər haqqında, dərslərin formatı haqqında məlumat verə bilərsiniz? Dərsləri düşünmüşük ki, onlayn şəkildə həyata keçirək artıq... Yəni, vasitə bir üsuldur, başlayın. Bəli, yəni, mən bildiyim qədər bu yeni bir üsuldur və bu sizin Prospekt Akademiyasının bir yeniliyidir, gənclər üçün bir tövbədir. Bunun bir sıra üstünlükləri var. Birinci növbədə bu çox rahatdır, yəni artıq müasir bir üsuldur və hər kəsə əlverişli olan internet vasitəsilə istənilən yerdə dərslərə qoşulmaq imkanı verir. Və digər tərəfdən də böyük bir sosial bir layihədir. Ona görə ki, bildiyiniz ki, əyalətdə şəhər və digər şəhər rayonlarda yaşayan gənclərimiz üçün belə tədbirlərə qoşulmaq üçün olduqca çətinlik yaranır. Amma internet vasitəsilə artıq onlar da bizim bu dərslərlə iştirak edə bilərlər və faydalana bilərlər. Dərslər internet vasitəsilə video görüntülərlə həyata keçiriləcək. 12 deməli, dərsimiz olacaq bu layihə çərçivəsində. Həftənin şənbə günləri saat 13-dən saat 15-ə qədər və dərslər iki hissədən ibarətdir. Birinci saatı həsr edirik mövzuya, mövzudan danışılacaq, məlumatlar veriləcək. İkinci saat isə iştirakçılarla sual-cavablar. Mövzular haqqında qısa məlumat verə bilərsiniz bizə? Nə tip mövzular olacaq? Mövzular məsələsindən çox həssas yanaşmalı oldu. İlk növbədə sahibkarlıq fəaliyyəti nədir və sahibkar kimdir? O sualına biz cavab deməli, verməyə çalışdıq layihəmizin çərçivəsində. Sahibkarlıq fəaliyyətində başlayanda necə fəaliyyət növünü seçmək lazımdır, bu barədə məlumat verdik və o fəaliyyət növünə aid olan satış texnologiyaları haqqında danışacağıq. Və sözsüz ki, IT texnologiyaları vasitəsilə sahibkarlıq fəaliyyətinə necə kömək etmək olar, necə biznes prosesləri avtomatlaşdırmaq olar. Əla, mənim fikrimcə bu çox aktual, çox vacib bir mövzulardır. Əsasən də sahibkarlar üçün, gənc sahibkarlar üçün. Mənim özümə də çox maraq gəldi bu mövzular. Və əsas sual, bu dərslər haçan başlayır? Dərslər planlaşdırdığımız kimi noyabr 12-sində start verilir. Minnətdaram Cemil müəllim. Və bu qədər, bundan başqa bir sualımız yoxdur. Səbirsizliklə bu tarixi gözləyirik, noyabr 12-sini gözləyirik. Minnətdaram. Çox sağ olun. Mən də sizinlə bərabər o tarixi gözləyirəm. Və sizinlə bərabər biz həmin o gözəl anları bir yerdə yaşayacaq. Çox produktiv bir görüşümüz olacaq. Təşəkkür edirəm.